Təcili yardım, taksi, yangın söndürən çağrılır, amma gəlib ünvana çatmaları müşkülə çevrilir. Niyəsi isə sadədir, küçələrin adsız olması yaranan problemin əsasında dayanır. Bəli, Bakının adsız küçələrindən danışacaq. Daha doğrusu, bəzi qəsəbələrdə küçələr ünvanlaşdırılıb, ancaq küçələrin lövhələri yoxdur. Aidiyyatı qurumlar isə məsələnin həlli əvəzinə problemi bir-birlərinin üzərlərinə atmaqla kifayətlənirlər. Xatırlatmaq yerinə düşər ki, elə ötən gün Kürdaxanı qəsəbəsində baş vermiş ailə faciəsində çağırılan təcili yardım və yanğın söndürənlərin vaxtında çata bilməməsi də məhz bu problemlə qaynaqlanır. Sıradakı sürəti izləyək. Bəzən olub ki, bəli, ünvanı tapa bilmədiyimizə görə xəstə həyatını xilas edə bilməmişik. Sənizin adı var? Yox. Hansı küçədə yaşadığını bilmirsiniz? Yox. Evlər var, məhəllələr var, amma ünvan yoxdur. Üstəri illərdir ki, qaz pulu, işıq pulu da ödəyir. Kommunal xərcləri gecikdirmirlər. Yaşadıqları ünvan adını heç özləri də bilmirlər. Bu bilməzlik isə onları narahat edir. Elə ötən gün Kürdaxan qəsəbəsində ailə faciəsinə səbəb olan yanğına çağırılan təcil yardım və yanğın söndürən briqadalar da vaxtında müdaxilə edə bilməmişdi. Dünənki hadisədə yanğın söndürən bir saat fırlanıb bunanı tapa bilmədi. Vaxtında gəlib bura çıxsaydı bəlkə çıxsaydı bəlkə də belə olmazdı. İndi ikisini dəfn eləmişik. Adı olar kimin sağda? Allah'a şükür o qədər bizim görkəmli adamlarımız var, o qədər şəhidlərimiz var. Verin bu küçələri cəmaatın evinə rahat təcili yardım gəlsin. Yanğın söndürən gəlsin. Paytaxtın bir çox əraziləri var ki, orada illərdir yaşayış var. Ancaq buna baxmayaraq, həmin yaşayış massivləri bu vaxta kimi ünvanlaşdırılmayıb. Yalnız mərkəz küçələr istisna olmaqla. Küçələrin ünvanlaşdırılmaması Bakı ətraf kənd və qəsəbələrdə illərdir həllini gözləyən problemlərdən biridir. Adsız küçələr əsasən qəsəbələrdə yeni yaşayış massivlərində müşahidə olunur. Elə bu səbəbdən də bu ərazidə yaşayan sakinlər bir çox problemlərlə qarşılaşırlar. Ancaq əksər küçələrin adlarının olmasına baxmayaraq, aidiyyatı qurumlar tərəfindən illərdir ki, lövhələrin asılmaması kimi problemləri də var. Bak, küçənizin adını bilirsiniz. Zərif Əliyev. Zərif Əliyev. Əliyev küçəsidir, amma heç bir yanda adı yoxdur. Qadar. Küçələrin, mənzillərin adlarının olmaması təcili yardım, yağın söndürən və digər xidmətlərin də işini çətinə salır. Belə ki, onlar lazım olduğu anda məkana çata bilmirlər. Belə adsız ünvanları isə əsasən Abşeron və Sabunçu rayonlarının ərazilərində daha çox rast gəlinir. Küçələrdə ünvan deyilən bir şey yoxdur. Ünvanları? Zəng edirik, deyir də, filan dükkanın yanına gəlir. Oradan qarşıya, ancaq telefonla gəlib çatırıq. Halbuki təcili yardım briqadası çağırış verilən kimi çağırışa çıxırıq biz, yəni. Amma ləngimə səbəbimiz, yəni, ünvanı tapa bilməməyimizdir. Sabunçu rayonu Kürdaxanı bələdiyyəsindən bildirildi ki, qəsəbədə 156 küçəyə ünvan verilib və evlər nömrələnib. Qəsəbənin ünvanlaşdırılmamış küçələrinə gəldikdə isə, bələdiyyə əməkdaşının sözlərinə görə həmin küçələr inzibati ərazi olaraq Sabunçu rayonunun tabeliyində olsa da, torpaq Abşeron rayonu icra hakimiyyətinin balansındadır. Lövhələr asılmıyor. Ünvanı, yəni Bakı şəhər icra hakimiyyətinin bizə göstəriş verməlidir ki, oraya ünvan yerləşdirildi. Biz deyirik. Daha çox adsız küçələrin rast gəlindiyi ərazilərdən biri də Abşeron rayonudur. Rayonun Mənbəli kəndində bir çox küçələr ünvanlaşdırılsa da, ancaq adı olub, lövhələri asılmayan küçələr də çoxluq təşkil edir. Həmin küçələrin hansında ki, evlər hazırdır, hasarlar çəkilib, o küçələrin girişlərində hamısında lövhələr vurulub, küçələrin adları vurulub. 168 küçədən hardasa 160-ına qədərinin lövhəsi vurulub. O qalan 7-8 dənə küçə orada hələ tikinti işləri getməyib, lövhəni asmağa yer olmadığı üçün oraya lövhə vurulmub. Ancaq xəritədə həmin küçənin adı var. Kimin səlahiyyətində də onlar həmin küçələri ad vuracaq. Bakı şəhər icra hakimiyyətindən bildirildi ki, paytaxt ərazisində adsız küçələr demək olar ki, bütün rayonları əhatə edir. Mövcud problem isə əsasən yeni yaşayış massivlərini əhatə etdiyi üçün prosesdə icra hakimiyyəti ilə yanaşı digər dövlət qurumları da iştirak edir. Əmlak məsələləri dövlət xidmətinə mövzu ilə bağlı müraciət etsək də, hər zaman olduğu kimi yenə də qurumdan suallarımızı cavablandıracaq birini tapa bilmədik. Mövzunu diqqətə saxlayırıq. Rəşad Vəkiloğlu, Çingiz Kamal, Space Xəbər.